Valla belə çox belə dolaşıq bir vəziyyətə mənə gəlibdir. O dolaşıq vəziyyət də vaxtilə ermənilərin konstitusiyasına, Bəli. ağıllarına gələni, gözləri görəni təpişdirməsidir. Xüsusən Azərbaycan və Türkiyənin əleyhinə olan müddəalardır. İndi haqlı olaraq bizim prezident də deyir ki, konstitusiyanı dəyişdirin, həmin müddəaları, Azərbaycan və Türkiyə əleyhinə olan müddəaları çıxarın, ondan sonra sülh müqaviləsinin imzalanmasına gedək. Düz ermənilər söz verirlər ki, gəlin sülh müqaviləsini imzalayaq, mən yazılı surətdə öhdəlik götürürəm ki, 7 aya, 8 aya referendum keçirib bu məsələni Dəyişdirməyəcək. həll edərəm. Bu Paşinyan deyilən adamın vəziyyəti doğrudan da ağırdı. Paşinyan elə bir ölkənin prezident, baş naziridir ki, bunlar min illər boyu kilsənin təlimi ilə yaşayıb, tərbiyə alıblar. Min illər boyu keşişlərin və onların ətrafında fırlanan belə səfsəfədən başqa heç nəyi bilməyən tarixçi, nə bilim, filosof adı altında gizlənmiş müxtəlif siyasi sülyuxaların təsir altında olublar. İndi də o təsirdən onları çıxartmaq demək olar ki, mümkün deyil. Yazıq o günü zariyə-zariyə danışırdı ki, mənim bir vəzifəm dövləti idarə etməkdir, başqa bir vəzifəm isə öz xalqıma başqa xalqlar kimi ətrafdakı gerçəklikdəki reallıqları dərk etməyi öyrətməkdir. Mənim xalqım keşişlərdən və onların yanında olan o səfsəfə, filosof, səfsəfə, nə bilim, tarixçilərdən başqa heç kəsə inanmır. Mən məcburam ki, onları yenidən tərbiyə edib, dünya xalqları sırasına, dünya sivilizasiyası sırasına qaldırıb, deyəm ki, kişi, dünya budur, bundan ibarətdir. Sizin dediyiniz dünya dənizdən dənizə dövlət bu bir xəyaldır. Üç göl ətrafında dövlət bu bir xəyaldır. Bizim mənşəyimiz gedib nə bilim Nuh peyğəmbərinə dirənir. Ha, bu hamısı yalan palandır. İnanmayın bu boş şeylər. Ha kişi, gözünüzlə oxumadınız. Özə görə heç bir gözünüzlə oxumuyor. Ha, bu Qulaqdan qulağa. keşişlərin yalandan, vicdanına sus deyip dediklerine inanmayın. Ama ne olsun ki ahalinin müəyyən qismi keşişlərin təsiri altındadır. Bu Paşinyana imkan yaratmaq lazımdır ki, sülh müqaviləsini imzalasın. Sülh müqaviləsini imzalayandan sonra bu keşişlərə bir toy tutacaq bu. Bir divan tutacaq ki, divan tutanda onların hamısını darağacından asmayacaq. Bunların əlindəki ideoloji vasitələrin hamısı əlindən alacaq. Sonra bu keşişlərin, yəni Artıq o prosesə start verilib keşişlərlə bağlı. Yox, indi təsəvvür elə. Keşişlər 35 ildir ki, böyük üzüm plantasiyalarının sahibidirlər. Böyük çaxır və konyak zavodlarının sahibidirlər. Böyük digər kommersiya müəssisələrinin sahibidirlər. Bunlar dövlət çaxırı satanda tutalım, 5 drama satırsa, keşişlərin zavodunda istehsal edilən çaxır 10 drama satılır. Bu müqəddəs arxiyepiskopun çaxırıdır. Bu mütləq belə satılmalıdır. Ona görə milyonları yığıblar. İndi o vergi onunla işləyir. İndiyə nə qədər vergi verməyiblər bunlar. Onların hamısını bir-bir onların canından çıxaracaq və bu idiotlara başa salacaqlar ki, dövlətdə olub dövləti aldatmaq, dövlətə vergi verməmək nə olan şeydir? İndi baxaq görək hadisələr hansı istiqamətə gedir. Paşinyanı çevirə də bilərdilər, amma Paşinyanın sosial dayaqları möhkəmdir. Cəmiyyətdə ən azı əhalinin 60% onu müdafiə edir. Paşinyan sülh müqaviləsi imzalayıb. Cəmiyyəti düzgün inkişaf yoluna çıxarmaq üçün özünün proqramı var. O proqrama kökləsə, mənim zənnimcə Ermənistan cəmiyyəti bu vəsvəsələrdən,
bu səfey-süfey uydurmalardan yavaş-yavaş uzaqlaşdıra biləcək. Uzaqlaşdıra biləcək. Mən elə bilirdim ki, avamlıq mühiti bir bizdədir. Şeyx Nəsrullah mən elə bilirdim ki, bizdədir. Xudayar bəy mən elə bilirdim ki, bir Naxçıvandadır. Və sən demə, bu Ermənistanın da müxtəlif yerinin Xudayar bəy var imiş, Şeyx Nəsrullahları var imiş, buna bənzər digər idiotları var imiş. İndi biz o bəlaların bir qismindən qutarmışıq. Bu yazıq Nikol Paşinyan hələ ki, bunların tam axırına çıxa bilməyib. Allah onun da işinə zaval versin və Allah iki dövlət arasında sülh müqaviləsinin imzalanmasına yol açsın.